Biz Ukrayna nümayəndə heyətinin Rusiya nümayəndə heyəti ilə Ukrayna-Belarus sərhədində Pripyat çayı yaxınlığında ilkin şərt olmadan görüşünə razılıq verdik. Bu sözleri Ukrayna Prezidenti Volodymyr Zelenski özünün rəsmi Facebook hesabında Belarus Prezidenti Aleksandr Lukashenko ilə söhbətin nəticəsinə dair yazıb. Onun sözlərinə görə Aleksandr Lukashenko Ukrayna nümayəndə heyətinin səfərləri, danışıqlar və geri qayıtması zamanı Belarus ərazisində yerləşən bütün təyyarələrin, helikopterlərin və raketlərin yerdə qalacağına dair məsuliyyəti öz üzərinə götürüb.